Mübariz Tağıyev, Azərbaycan Respublikasının xalq artisti. Mübariz mənim telefon xəttində. Alqış Mübariz müəllimə. Mübariz müəllim, hər vaxtınız xeyir olsun. Gözəl insan, gözəl sənətkar. Alo. Hər vaxtınız xeyir olsun, gözəl insan, gözəl sənətkar. Salamlar, eşq olsun sizlərə. Var olun. Çox təşəkkür edirəm. Biz sizi çox sevirik, Mübariz müəllim. Bu günlərin mən sizə məlumat verim, əslində gülün çiçəyin içində olmalıydı bu studiya. Biz sifariş eləmişdik, ax çiçəyində gətirirdi hər şeyi. Ki, bəs gözəl bir xəbər var. Mübariz müəllim burada olmalıdır, biz onu dəvət eləməliyik, onu təbrik eləməliyik, yüksək səviyyədə tort kəsməliyik və bayram eləməliyik. Bu elə-belə bir, məsəl üçün, tez-tez rast gəlinən bir hadisə deyil. 71 yaşında xalq artisti ata olub. Amma arzumuz gözümüzdə qaldı, ay Mübariz müəllim, nə məsələdir bu? Valla, mən bilmirəm nə məsələdir, ancaq yeni bir fikir yaranır ki, bəlkə bir evlat yaratmaq lazımdır. Allah yəni, o məsələsiz, mənim nəvəm dünyaya gəlibdir, oğlan nəvəm. Ay, təbrik edirik, nə gözəl, nə gözəl, nə gözəl. Nəsə, bir qədər mən görüşür, pis vəziyyətə qaldım ki, bütün bilim yazarların, yəni tədbirlərində, nominasiyalarında və s. mən iştirak eləmişəm, onları təbrik eləmişəm. Adılan, bu nə biyabırçılıqdır? Yəni, bilməyə-bilməyə belə xəbərləri yaymaq olar. Vay, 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 vay. Mübariz mənim, bilirsiniz, inandırıcı deyil. Siz o qədər şux, o qədər cavan görünürsünüz ki. Maşallah. Ola bilər. İnşallah. Elə, niyə də olmasın və niyə də siz 71 yaşında ata olmayasınız? Yox, deyirəm, ben deyirəm. Yani yeni bir fikir yaranır, bir proyekt. Ola bilər. Əla, əla. Çox gözəl. Bir daha təbrik edirik, baba olmanız münasibəti ilə. Sağ olun, minnətdarım. Sizə Allahdan can sağlığı arzu edirik. Mədəniyyətimizdən əski olmayasınız, Mübariz müəllim. Allah sizi var eləsin. Sağ olun. İnşallah, sağ olun. Görüşərik inşallah. Sağ olun.